Hörmətli tamaşaçılar, bizim verilişimiz davam eləyir. İkinci cütlük gəlir, xoşbəxt cütlük gəlir. Mən Cəmil bəy dəvət eləyirəm. Cəmil, gəl. Sabahın xeyir olsun, xoş gəldin, səfa gətirmişsən. Sağ ol. Demək, Cəmil bəy Sevda xanım Sənaliyevanın həyat yoldaşıdır. Əyləşin. Çox gözəl. Hə, heç vaxtı efirə çıxmayıb, heç vaxt ömründə Cəmil efirdə olmayıb. Ola bilər ki, əli müəllim, biraz həyəcan ola bilər, bunu biz üzrlü hesab eləməliyik. Amma sən nəzərə al ki, sağında da sən dostundur. Bizim ayağımız yüngül doğum, hər şey qaydasında. Hə, ay, sağ ol. Və Sevda xanım gələcək. Sevda xanım, gözəl bir mahnı ilə gəlsin. Sonra bizim demək istədiklərimiz var, hörmət tamaşaçılar. Buyurun, Sevda xanım. Xoş gəlib, səfa gətirmişsiniz. Gözəl bir ifa. Sevda xanım, mən sizə əvvəlcədən deyim ki, bir-birinizə çox yaraşırsınız. Çox sağ olun, tamam, bu vacib bir şeydə əslində. Çox sağ olun. Allah sizi xoşbəxt eləsin. Lap yaxşı. Qadın üçün xoşbəxtlikdir ki, onu başa çıxama dəyər verən bir həyat yoldaşı var. Kişi üçün də xoşbəxtlikdir ki, təbii ki, eyni. Yəni, onu başa düşən, ona dəyər verən bir xanım var. Yenə də deyirəm, mən sizi bir yerdə elə bir ki, illərdir görürəm. Yəni ki, o elə təsir edir ha mənə. Bax, necə oldu siz tanış oldunuz? Harada gördünüz bir-birinizi? İcazə verirsiniz. Kim danışsınız? İstəyirsiniz, danışsınız. Necə istəyirsiniz? Mən danışım. Hə, buyurun. Bizim tanışdığımız
Hardasa bir 5 il bundan əvvəl olub. Bir məclislərin birində mən fikir verməmişəm. Cəmil Kərim mənim oxuduğum yerdə oturmuşdu. Bir məclisdə dostlarla, tanışlarla bir yerdə orada görüb məni mən oxuyanda. Amma ondan sonrasını davam etdirdi. Hər dəfə güllərlə falan özü gəlirdi. Gələndə kimlərləsə gəlirdi. Gəlməyəndə tək gəlib otururdu. Uzun müddət belə davam elədi. Bax filmlərdə kimi. Gələ. Bir də Türk film var, mənim yadıma düşür. Orada müğənni xanım üçün həmişə gəlir, bəy oturur. Gül göndərir onun üçün. Eynisi bizdə olub. Eynisi bizdə olub. Çünki mən daimi işlədiyim yerlər var, bəzi yerlər var ki, daimi hər gün oradayam. Cəmil də sağ olsun, bezmədən, amma uzun müddət. Çox uzun müddət gəldi, getdi. Mən başqa hərcə də düşübəyəm. Güllər alma. Asan da olmayıb. Çox qəribədir ki, bir xanım danışır, mənim yadıma. Deməli, musiqi, həkimlik, bir də hüquq. Bunlar üçü də hələ bir-birlərini başa düşürlər. Yəni, musiqiçi ara həkimli yara, deyərsən, hə? Amma həkimlər, həmişə mənə toylara aparan həkim necə əlinin musiqisini duyur, Abed Sultanov. Hüquqşünas, misal üçün, bizim də o vaxt bizim hüquqşünaslar, indi də vardır. Musiqi duyur, yəni insan deyil. Yox, Elgin, sən gözə bilmirsən. Hərə öz zövrünü uyumur. Yox, qəti, elə hüquqşünas, hüquqü bilən insan. O, İnsana baxan kimi o bilir ki, o nəyi hədir, düz deyil, nəyi əyridir. Ona görə onların baxışı... Siz Cəmil bəyin sahəsi görəcəksiniz. Bəs necə, mən... Amma mən sizə bir söz deyim.